Əziz tələbələr, hörmətli dinləyicilər, bugünkü mühazirəmiz sığorta işi fənni üzrədir. Mövzumuz aqrar sığorta adlanır. Əvvəla bu mövzunun planına keçməmişdən öncə bir iki məqamı qeyd edeyim ki, Respublikamızda bu aqrar sığorta haqqında qanun, indi mən ədəbiyyat siyasını da sizə slaytda göstərəcəm. 2019-cu ildən qəbul edilib və 2020-ci ilin yanvarın 1-dən tətbiqi nəzərdə tutulurdu. Amma məlum səbəblərdən əvvəla hazırlıqla bağlı, sonra isə bu dünyada olan bu pandemiya ilə əlaqədar iyunun 1-dən keçirilib və mən yeri gəlmişkən fikirlərimi izah eləyəndə onunla əlaqədar müəyyən məqamları görəcəm. Hazırlıq işləri gedir. Hazırlıq işləri dedikdə qanun qəbul edilib. Qanunun işləməsi üçün prezidentin fərmanı var. Həmçinin aqrar sığorta fondu yaradılıb. Fond tərəfindən deməli sığortanın predmeti təsdiq olunur. Sığorta təminatına qəbul ediləcək risklər artıq müəyyənləşib. Həmçinin bu sahədə önəmli işlərdən biri müstəqil ekspertlərdir. Bunların hazırlanmasıyla bağlı artıq hazırlıq işləri gedir və həmçinin bu könüllü sığorta olduğuna görə sığorta qaydaları hazırlanıb və hər bir aqrar sığorta fondu tərəfindən təklif edilən sığorta məhsulun şərtləri hazırlanıb. Amma Nazirlər Kabineti tərəfindən hələ təsdiq olmayıb deyə mən həmin məqamı gələndə onunla bağlı bir daha vurğulayacağım. Yəni bununla bağlı bunları deməkdə məqsədim bu idi ki, yəni aqrar sığorta mövzusu ilk dəfə tədris olunur. Bundan əvvəl kənd təsərrüfatı məhsullarının stimullaşdırılması ilə bağlı demək biz keçirdik. Kənd təsərrüfatı məhsullarının sığortası həm bitki məhsulları, həm heyvan və s. həm də kənd təsərrüfatında istifadə olunan digər fondlar adlandırırdıq. Binalar, qurğular, texnika, çoxillik əkmələr və s. sığortası belə üç yerə ayrılırdı. Niyə aqrar sığorta haqqında qanun qəbul edildi və biz bu mövzuda demək mühazirə keçirik? Həmin qüvvədə olan hüquqi baza imkan vermirdi ki, bu sığorta sahəsi milli iqtisadiyyatımızın digər sahələri kimi aqrar sahədə də inkişaf etsin. Buna aid bir misal çəkim ki, demək haradasa ümumi daxili məhsulun təxminən 5-6 faizi aqrar sahənin payinə düşdüyü halda, amma Respublika üzrə yığılan ümumi sığorta haqqının cəmi 0,4-0,5% kənd təsərrüfatının payına düşür. Bax, bununla siz müqayisə edə bilərsiniz ki, nə qədər geri qalıb. Amma mənim bir ekspert qaydasında hesablamama görə, mən bunu müəyyən deməli, konferanslarda da qeyd eləmişəm, tarif dərəcəsini təxminən 4-5 dərəcədə aqrar sahədə. Bundan hesabladıqda haradasa 4,5 milyon yox, 350 milyona qədər, yəni sığorta haqqı yığıla bilər Azərbaycan Respublikasında. Bu potensialdır. Amma heç olmasa 50%-ni biz sığortaya təmin etsək, görürsünüz 175 milyon təxminən və yaxud da biz bitki ilə heyvan məhsulları yarıdır. Yalnız bitkicilik sahəsində biz bunu eləyə bilərik. Hansı ki, indi mən sizə təqdim edəcəm slaytda, təxminən 4-5 milyon civarında kənd təsərrüfatı məhsullarının sığortasından sığorta haqqı qəbul edilir. Yəni bu məlumatı sizə verməkdə məqsədim o idi ki, bu mövzu haqqında demək anlayışınız olsun. Mövzunun mühazirəsi üçün 2 saat, təcrübə məşğələsi üçün 2 saat ayrılıbdır. Həmçinin mən onu da deyim ki, sizə elektron kitabxanada yerləşdiyimiz ki, o kənd təsərrüfatında əmlak sığortası deyil, artıq onun yerinə aqrar sığortadır. Tövsiyəm də odur, artıq sizin göndəriləcək bu mühazirə mətnindən demək bilgilərinizi artırasınız, tanış olasınız. Planımız 5 sualdan ibarətdir. Birinci sualımız aqrar sığortanın mahiyyəti və sığorta müqaviləsi. Yəni burada mahiyyətini izah edəcəyik və müqavilə kimlə kimin arasında bağlanır və hansı göstəricilər öz əksini tapmalıdır, müqavilənin bağlanma qaydası və s. İkinci sualımızda aqrar sığorta sisteminin subyektləri. Onu qeyd edeyim ki, burada subyektlə bağlı əvvəlki mövzuda, məsələn, tibbi sığortada biz sizə demişdik ki,
sığorta olunanlar var, sığortalılar var, tibb müəssisəsi var, bir də icbari tibbi sığorta üzrə dövlət agentliyi. Bax, burada da aqrar sığortada subyekt dedikdə biz kimləri nəzərdə tuturuq? Deməli, sığorta olunanlar, hansı ki məhsullarını sığorta elətdirir, onların məhsullarını hansı ki kimlə müqavilə bağlayır, sığorta müqaviləsi əvvəl Aqrar Sığorta Fondunun adından idarə edici qurumla bağlanır, hansı ki burada vasitəçi sığortaçılar iştirak edir. Həmsinin burada iştirak edir, deməli, müstəqil ekspertlər subyekt edikdə bunu nəzərdə tuturuq. Həmçinin aqrar sığorta informasiya sistemi ilə bağlı növbəti sualda deyəcək, bundan istifadə olunur. Və burada vasitəçi sığortaçılar. Bax, fikir verin, biz aqrar sığorta fondunu dedik, idarə edici qurumu dedik, vasitəçi sığortaçılar dedik, sığortalılar, bir də müstəqil ekspertlər. Bax, bunlar aqrar sığorta sisteminin subyektləridir. Bu sualda bunların bir-bir aydınlaşdıracağıq, hansı hüquq və vəzifələri var, hansı işləri görməlidir. Növbəti sualda aqrar sığorta informasiya sistemi bugünkü kimi artıq belə bir sistem qurulmadan aqrar sahədə sığorta münasibətlərini tələb olunan səviyyədə qurmaq qeyri-mümkündür. Ona görə əvvəlki qanunvericilikdən fərqli olaraq hər bir əmlakını, yəni əmlak mənafeyini sığorta etdirmək istəyən kənd təsərrüfatı məhsulu istehsalçısı müraciət etdikdə artıq onun haqqında informasiya sistemində kifayət qədər məlumat olmuş olur. Dördüncü sualımızda sığorta qaydaları və şərtləri. Düzdür, mən bunu sizə qeyd edəcəm, müəyyən məlumat verəcəm qaydada və şərtlərdə nə olur. Amma faktiki təsdiq olması hələ ki Nazirlər Kabineti tərəfindən həyata keçirilməyibdir. Mən burada müəyyən məqamları sizə təfsilatından çatdıra bilməyəcəm və orada da mühazirədə qeyd eləmişəm. Bu təsdiq olan kimi sizə əlavə məlumat göndərəcəm. Və nəhayət axırıncı sualımız sığorta haqqı və sığorta ödənişidir. Tövsiyə olunan ədəbiyyat, bugünə qədər sizin tanıdığınız sığorta fəaliyyəti haqqında Azərbaycan Respublikasının qanunudur. Hansı ki, bugünkü günü Azərbaycanda sığortanın ana qanunu hesab olunur. Mən haqqında dediyim aqrar sığorta haqqında qanundur, hansı ki 2019-cu ilin axırında qəbul edilibdir, axırı deyəndə axır ikinci yarısında. Sonra aşağıdakı inzibati icraat haqqında Azərbaycan Respublikasının qanunudur. Həm burada Aqrar Sığorta Fondunun nəzdində Apellyasiya Şurasının yaradılması və yaxud da Aqrar Sığorta Fondu tərəfindən ödənişin verilib-verilməməsi haqqında məlumatın sığortalılara çatdırılması və bu qanunun tələblərinə uyğun həyata keçirilir. Və nəhayət 4-cü, 5-ci tövsiyə elədiyim ədəbiyyat Nazirlər Kabinetinin qərarıdır. Bu, heyvandarlıqla bağlıdır. Burada xüsusi ilə nəzərdə tuturuq, təhlükəli xəstəliklərin siyası 2006-cı ildə qəbul edilmiş qərarda. Bir də qeyd edirik karantin və yolxucu xəstəliklər. Burada xüsusi ilə xüsusi təhlükəli yolxucu xəstəliklər gedir. Bunların ikisinin adını niyə vermişik? Çünki heyvandarlıqda sığorta təminatına qəbul edildikdə kənd təsərrüfatı heyvanları. Bu iki qanunda nəzərdə tutulan, o siyahıya daxil olan hallar sığorta təminatına qəbul edilmir, istisnalıq təşkil edir. Bax, ona görə mən mühazirədə də elə verəndə deyirəm ki, yazmışıq ki, ədəbiyyat siyasında göstərilən Nazirlər Kabinetinin qərarında olanlardan başqa. İndi hasılardır, burada geniş bu qərarda verilibdir ki, hansıdır, deməli, xüsusi təhlükəli xəstəliklər, bir də qeyd elədiyim kimi karantin və xüsusi təhlükəli yolxucu xəstəliklər. Bax, bunlarla bağlı bu mənbədən istifadə eləməyiniz tövsiyə edirəm. Keçək indi birinci sualımıza mahiyyətindən bağlı. Əvvəla qeyd edək ki, aqrar sığorta, biz dedik ki, ümumiyyətlə sığorta fəaliyyətini iki yerə ayırıq, həyat və qeyri-həyat. Aqrar sığorta qeyri-həyat sığortasına aiddir, çünki burada əmlakın sığortası aparılır. Həmsinin biz dedik ki, könüllü və icbari qaydada aparılır, burada isə könüllü qaydada. Mən bugünkü günü Azərbaycanda aqrar sahədə sığortanın mövcud vəziyyətini slaytədə vermişəm, o durumunu başlanışdan qeyd elədim ki, kifayət edici səviyyədə deyil. Düzdür, dünyanın bütün ölkələrində
aqrar sahədə sığorta, o qədər də başqa sahələrə nisbətən üstün deyil. Amma bizdə xüsusilə inkişaf etdirilməsi üçün, yəni böyük potensialın olmasını qeyd elədi. Həmsinin burada biz keçən mühazirəmizdə sizlə, əvvəlki mühazirəmizdə daha doğrusu, tibbi sığorta ilə bağlı dövlət agentliyi dedik. Bugün mən aqrar sığorta fondu haqqında danışacağım. Bax, və yaxud da sosial sığorta ilə bağlı artıq sizin məlumatınız var. Maliyyə fəndindən, büdcədən kənar dövlət fondu kimi dövlət sosial müdafiə fondunun yaradılması. Sizdə istərdim bir fikir formalaşsın ki, ümumiyyətlə, bugünkü günü bizdə artıq standart sığorta şirkətinin fəaliyyəti dayandırıldı. Yəni, verilən lisensiya Azərbaycanın sığorta bazarında 20 sığorta şirkəti iştirak edir. Bax, bu 20 sığorta şirkəti başqa sığorta növləri və yaxud da sinifləri üzrə hər biri səlahiyyətlidir ki, o orada olan riskləri istər əmlakı, istər şəxsi həyatı, istər mülkü məsuliyyəti sığorta təminatından qəbul etsin. Amma bu üçün də isə yalnız ayrıca bir fond yaradılıbdır. Bu fond vasitəsilə bu fəaliyyət həyata keçirilir. Bunun yaradılmasında da məqsəd ondan ibarətdir ki, biz fonda yığılan vəsaiti yalnız bu sahəyə sərf edə bilirik. Və yeri gəldikcə bu fondun mədaxil mənbələrini artırırıq. Siz fikir versəniz, tibbi sığorta agentliyinin büdcəsinə daxil olan vəsaitin bir hissəsi demək, dövlət büdcəsindən köçürülür. Dövlət Sosial Müdafiə Fondunun büdcəsinin də təxminən 30-35% demək, dövlət büdcəsindən transfert hesabına formalaşır. Eləcə də bugün haqqında danışdığımız bu aqrar sığorta ilə bağlı, hansı ki sığorta fondunun da büdcəsi, demək, müəyyən hissəsi, mən ona görə indi konkret demirəm müəyyən hissəsi, çünki qeyd elədiyimiz o sığorta qaydaları hələ ki təsdiq olmayıb Nazirlər Kabineti tərəfindən. Ona görə mən layihə ilə bağlı sizə məlumat vermirəm, amma hesab edirəm ki, necə ki əvvəlki illərdə biz deyirdik ki, müəyyən növ kənd təsərrüfatı, bitkiləri, bitki məhsulları əsasən heyvandarlıqda yox idi. Bir il artıq heyvandarlıqda da mən deyəcəm, balıqçılıq da nəzərdə tutulur. Burada təxminən 50%, yəni sığorta haqqının 50% büdcə transferi hesabına qarşılanırdı. Bax, burada da müxtəlif illərdə bunlar dəyişə bilər. Yəni, mən aqrar sığorta fondu haqqında məlumat verdim. Sualda fikir versəniz slaydımızda mən aqrar sığortanın mahiyyətinlə bağlı vermişəm. Aqrar sığorta sistemi. Əvvəla biz sizlə öyrənmişik ümumiyyətlə sığorta sistemi. Sığorta sistemi dedikdə bura kimlər daxil idi? Sığorta bazarının daimi iştirakçıları, sığorta bazarının digər iştirakçıları, bir də sığorta nəzarət orqanı dövlət tərəfindən edilən bu Azərbaycanın sığorta sistemini formalaşdırırdı. Bax, bunun bir tərkib hissəsi də aqrar sığorta sistemidir. İndi baxaq, aqrar sığorta sistemi dedikdə hansı münasibətləri özündə birləşdirir? Burada qeyd elədiyimiz kimi kənd təsərrüfatı bitkiləri və akvakultura məhsul istehsalçılarının əmlak mənafələrinin könüllü sığorta əsasında risklərin ötürülməsi və ya bölüşdürülməsinə əsaslanan münasibət sistemidir. Gördüyünüz kimi burada əsasən kənd təsərrüfatı məhsulu istehsalçılarının əmlak mənafəyi, yəni əmlak dedikdə onların mülkiyyətində, istifadəsində və yaxud da icarəsində olan əmlakın sığorta təminatına qəbul olunmasından gedir. Qeyd elədiyimiz kimi könüllü qaydada həyata keçirilir. Bax, burada demək, sığorta fondu tərəfindən sığorta təminatına qəbul edilən artıq riskin, bu elə sığortanın mahiyyəti dəmdir, ötürülməsi və ya bölüşdürülməsi. Yəni, ötürmə dedikdə ola bilər ki, biz onun bir hissəsini sığorta təminatına qəbul edirik və yaxud da hamısını qəbul edirik. Həmsinin qəbul etdiyimiz riskin yenidən təkrar sığortasıya hamısını da ötürə bilərik, müəyyən hissəsini də. Bax, bu dediyim münasibətlər aqrar sığorta sistemini şərtləndirir. Bu slaydımızda aqrar sığorta sistemini vermişik. Fikir versəniz, mərkəzdə vermişik fondu, yəni aqrar sığorta fondu, onun səlahiyyətlərini idarə edici qurum həyata keçirir və bu səlahiyyətləri idarə edici qurum vasitəsi sığortasılarla, hansı ki sığortası yazmışıq, bir tərəf fermerlərdir, yəni məhsul istehsalçılarıdır, həmçinin müstəqil ekspertlərdir, hansı ki bunlar sonraki fikrimizə də deyəcəyik, risklərin qiymətləndirilməsi, zərərin qiymətləndirilməsi və sığorta hadisələrinin araşdırılmasından məşğuldur.
Bu fonda nəzarət edən qurum bilavasitə Kənd Təsərrüfatı Nazirliyidir. Həmçinin Kənd Təsərrüfat Nazirliyinə o büdcədən ayrılan vəsait Maliyyə Nazirliyi vasitəsilə həyata keçirilir. Və nəhayət beynəlxalq təkrar sığorta şirkətləri. Bax bu dediyim bunların arasında formalaşan sığorta münasibətləri aqrar sığorta sistemini təşkil edir. Əvvəl onu deyim ki, bundan əlaqədar artıq dünyada kifayət qədər belə bir fondun yaradılması haqqında təcrübə var. Buna İspan təcrübəsi deyirik. Qonşu və qardaş Türkiyə dövləti artıq neçə illərdir ki, bunu tətbiq edib və bu öz bəhrəsini verir. Biz bu slaydımızdə sığorta yığımları və ödənişlərini vermişik. Fikir versəniz, bəyək qeyd elədiyim kimi, demək biz təhlilə cəlb etdiyimiz axırıncı son ildə 4,3 milyon manat pul yığılıb, hansı ki bu 0,4, 0,5 faizini keçmir yığılan ümumi sığorta haqqının. Yəni biz bununla bugünkü günə olan vəziyyəti deyirik. Fikrimin əvvəlində qeyd elədim, artıq deməli, Aqrar Sığorta Fondu fəaliyyətə başlayıb. Bu sahədə bir sıra əhəmiyyətli işlər görüb, bunlardan da biri də sığorta təminatına qəbul edilən ediləcək daha doğrusu aqrar sığortanın predmetini müəyyən edib. Biz bunu ayırırıq bitkiçilikdə, heyvandarlıqda, bir də akvakulturada. Valla bitkiçilik dedikdə kənd təsərrüfatı bitkilərə və bitki məhsulları üzrə bunu həyata keçiririk. Bu nə deməkdir? Yəni adını çəkəcəyimiz bitkilər, buğda, arpa, qarğıdalı, bunlar bitkilərdir. Həmsinin bitki məhsulları da deyirik. Məsələn, üzümün məhsulu, limonun məhsulu, portağalın məhsulu, narıngi məhsul. Yəni biz biri var üzümün özünü sığorta edək, çoxillik əkmək kimi. Bir də var onun məhsulu. Bax, bu baxımdan deyirik kənd təsərrüfatı bitkiləri və bitkicilik məhsulları üzrə aqrar sığortanın predmeti aşağıdakılardır. Fikir versəniz, əvvəla burada təxminən 14 adda bitki və bitki məhsullarını sığortanın predmeti kimi qəbul edilib. Yəni, Nazirlər Kabineti bunu təsdiq edib. Amma bugün bunlara baxsaq, biz Azərbaycanda daha çox əkilib becərilən buğdadır, arpadır, qarğıdalıdır, kartofdur, şəkər çuğundurudur, sonra götürsək pambıqdır, çəltikdir və keçsək biz tütündür və meyvələrə keçsək portağal, limon, narınki, çoxillik əkmək kimi çaydır, üzümdür, fındıqdır. Bax, bu məhsullar aqrar sığortanın predmetidir. Bax, indi mən istərdim siz predmetlə aqrar sığorta məhsulunu qarışdırmayasınız. Predmet dedikdə, yəni bunlar aqrar sığorta fondu, bunları sığorta eləyə bilər. Amma aqrar sığorta məhsullarında isə artıq sığorta, aqrar sığorta fondu, bunların hansını sığorta təminatına qəbul edəcək olu adlandırdıq biz aqrar sığorta məhsulu. Baxın, mən növbəti slaytda da aqrar sığorta məhsulu haqqında danışacaq. Sadəcə burada qeyd edeyim ki, aqrar sığorta məhsulu dedikdə nəyi nəzərdə tuturuq? Kənd təsərrüfatı məhsulu istehsalçılarının əmlak mənafələrinin sığortalanması üçün vasitəçi sığortaçılar tərəfindən təklif edilən sığorta xidmətidir. Biz çünki deyirik ki, sığorta şirkətləri hansı ki öz məhsullarını təklif edir, onların xidmətləridir. Yəni, biz sığorta bazarını keçəndə də buna toxunduq ki, sığorta bazarında alınıb satılan sığorta şirkətlərinin təqdim etdiyi o xidmət, yəni məhsullarıdır. Bax, indi bu predmetin içində hansı ildə, hansı sığorta təminatına qəbul edilməsi nəzərdə tutulur, bunu Aqrar Sığorta Fondu müəyyənləşdirir. Heyvanlar üzrə Aqrar Sığortanın predmetinə 1 yaşdan 7 yaşa qədər südlük istiqamətli inək və camışlardır. Gördüyünüz kimi biz bitkicilikdə 14 adda məhsul dedik. Burada isə bu dünya təcrübəsində də belədir. Yəni sığorta təminatına qəbul edilir, predmetidir. Və akvakultura məhsulu üzrə aqrar sığortanın predmeti yalnız balıqlardır. Yəni gələcəkdə bunlar dəyişə bilər. İndi baxaq bu predmetin içindən aqrar sığorta fondu hansı məhsulu götürsə, hansı riskə qarşı götürəcək. Baxırıq indi burada risklərə yenə kənd təsərrüfat bitkiləri üzrə dolu riskidir. Yəni, mən dolu haqqında sizin hər biriniz məlumatınız var. Yanğın riskidir. Burada yanğınla yanaşı, partlayış, ildırım düşməsi nəticəsində yanğının əmələ gəlməsi,
duman, tüstü, buxar nəticəsində zərər dəyməsi bu risk hesab olunur. Zəlzələ riski, yəqin bilirsiniz, yerin çökməsi və s. hadisələrindən əlaqədar zərər dəyməsi, yer sürüşməsi riski, yəni yerin sürüşməsindən bağlı yaranan zərərdir. Növbəti riski qasırğa riskidir. Bax, bu qasırğa məhdud ərazidə baş verir. Burulğan şəkildə şiddətli küləyin əsməsidir. Bunun nəticəsində deməli, dəyən zərər bu risk adlandırır qasırğa və nəhayət bitkiçilik üzrə fırtına riskidir. Bu fırtına yağışla, qarla, doluyla da birgə ola bilər və yaxud da bunlarsız da ola bilər. Yəni bu fırtına dedikdə dediyim kimi iki götürürük. Həm yağış, qar və dolu bunların birinin müşayiətindən birlikdə və yaxud da bunlarsız. Şərt nə qoyuruq? 10 metr yüksəklikdə yüksəkliyi, yəni hündürlüyü 10 metr, sürəti isə saatda 62 kilometrdən çox olan güclü küləkdir. Bax, bunun nəticəsindən zərər dəyməsidir. Həmçinin bu külək zamanı onun aşırdığı, tutaq ağacı aşırıb, sürüyüb və yaxud da atdığı şeylərin dəyməsi nəticəsində dəyən zərər nəzərə alınır. Bax, bunlar risklərdir. Yəqin riski ilə bağlı biz qabaqki mövzularda keçmişik. Nədir? Ona görə mahiyyətini izah eləmir. Kənd təsərrüfatı heyvanları üzrə, yəni dedik 1 yaşından 7 yaşına qədər südlük istiqamətli inək və camışlar aşağıdakı risklərdən sığorta təminatına qəbul edilir. Yəni burada bayaq da mən ədəbiyyat siyasında qeyd elədim. Xüsusi təhlükəli, bir də qarantin və xüsusi təhlükəli infeksion xəstəliklərdən başqa digər yoluxucu xəstəliklər nəticəsində ölüm halı olarsa, bu sığorta təminatıdır. Yəni riski sayılır, bundan təminata qəbul edilir. Sonra heyvanlarda ilan və həşəratların sancması nəticəsində ölümdür. Zəhərli ot və ya yemlərdən zəhərlənmə nəticəsində ölümdür. Təbii fəlakətlər nəticəsində ölüm. Yəni biz təbii fəlakət və yaxud yuxarıda bir ikisinin adını çəkdik. Dolu, sel, leysan, yağış adını çəkdiyimiz küləklər, İldırım düşməsi, bunlar hamısı təbii fəlakətdir. Bunların nəticəsi heyvanların ölməsidir. Yanğın nəticəsində ölümdür. Vəhşi heyvanların hücumu nəticəsində ölümdür. Üçüncü şəxslərin hərəkətləri nəticəsində ölüm. Yəni, avtomobil qəzası, qəsdən hərəkət bunlardır. Bu ölüm halları. Həmçinin əlavə sığorta haqqı ödəməklə aşağıdakı risklər də sığorta təminatına alıla bilər. Yəni, burada heyvanların bala atmasıdır və yaxud da balanın doğulandan 30 gün ərzində yolucu xəstəliklərlə ölməsidir. Bax, burada istərdim qabaqcı kənd təsərrüfatı da əmlak sığortasından fərqli olaraq heyvandarlıqda risklər yalnız ölümlə əlaqədardır. Yəni ölüm halında demək olar o riski sayılır, yəni sığortası tərəfindən ödəniş verilir. Və növbəti dedik akvakultura məhsulları üzrə risklərdir. Yəni burada balığı götürdük. Nə ilə bağlı? 4 hal riski götürür. Kütləvi zəhərlənmə nəticəsində, yenə burada da hamısı ölümdən gedir. Təbii fəlakət nəticəsində ölümdür. Vəhşi heyvanların hücumu nəticəsində yanğının birbaşa və dolayı təsiri, yəni bayaq dedim istilik, duman, tüstü yaranıb ziyan verir, öldürürsə, bax bunlar risk hesab olunur, yəni 4 yerə qeyd elədik. Bu risklər nəticəsində, demək kənd təsərrüfatı məhsulları və yaxud da bitki, heyvan, bunlar demək sığorta təminatına qəbul edilir. Daha doğrusu, bunlar, bu risklər sığorta təminatına qəbul edilir. Bizim sualımızda qoymuşduq aqrar sığortanın mahiyyəti. Mən bununla biraz sizə demək hesab edirəm, məlumat verdim ki, birinci sualın ikinci hissəsində aqrar sığorta müqaviləsi idi. Əvvəla müqavilə kimlə kimin arasında bağlanır? Demək, müqavilə sığortalı ilə İdarə edici qurum arasında bağlanır. Məlum məsələdir ki, idarə edici qurum Aqrar Sığorta Fondunun adından bağlayır. İndi biz bu slaytdə vermişik fermer, yəni məhsul istehsalçısı müqavilə bağlamaq üçün vasitəsiz sığortaçıya demək müraciət edir. Vasitəsiz sığortaçı vasitəsi ilə demək onun fermer haqqında informasiya Aqrar Sığorta İnformasiya Sistemində oturulur. Və burada proqram təminatı var, bunları idarə edici qurum həyata keçirir və bütün məlumatlar yoxlandıqdan sonra
demək idarə edici qurumla, yəni uyğunluq olduqdan sonra idarə edici qurumla fermer arasında demək, sığorta müqaviləsi bağlanır. Sığorta müqaviləsi yazılı şəkildə, hətta elektron formatda da demək, bağlana bilər. Deməli, sığorta müqaviləsi kimdən kim arasında bağlandı? Sığortalı, yəni kənd təsərrüfatı məhsulu istehsalçıları, bir də idarə edici qurum. İdarə edici qurum burada bir vasitəçidir. Yəni bu fondun adından bağlayır. Mən idarə edici qurumla da sonrakı fikrimdə deyəcəm. Demək bu müqavilələrə görə, yaranan öhdəliklərə görə idarə edici qurum məsuliyyət daşımır. Onun üçün sığorta fondu var. Sonra biz dedik bu sığorta sistemi, bunun fond yaradılır. Bunun nizamnamə kapitalı yarananda müəyyən olunub. Yəni birinci il 1 milyon manat, 2019-cu il üçün büdcədən ayrılıb. 2020-ci ildə 5 milyon, 2021-ci ildə 3 milyon manat ayrılması nəzərdə tutulur. Gördüyünüz kimi cəmi bir yerdə 9 milyon manat. Mən başlanğıcda qeyd elədim. Sığorta təminatına əvvəlkilərdə qəbul olunub 4.3 milyon manat. Biz 4.3 milyon manatın da 50%-ni təxminən mən sizə deyirəm, sığortalılar tərəfindən ödənərsə, onda hardasa, yəni bu kifayət qədər hələlik nizamlı kapitalı yetərli olmağı haqqında fikir söyləyə bilərik. İkinci sualımız aqrar sığorta sisteminin subyektləri. Mən planı izah eləyəndə qeyd elədim. Əvvəla aqrar sığorta fondu qeyri-kommersiya hüquqi şəxsdir. Yəni hüquqi şəxsdir, qeyri-kommersiya, yəni öz fəaliyyətindən mənfəət götürməyi qarşıya məqsəd qoymuyor. Aqrar sığorta fondu nizamnaməsi ilə fəaliyyət göstərir. Artıq bu nizamnamə təsdiq olubdur. Yəni, nəyinir? Aqrar sığorta sistemini və ya sistem nədir dedik, təşkil edir, onun inkişafına, dayanıqlığını təmin etmək məqsədi ilə fəaliyyət göstərir. Ha belə, idarə edici qurum. İndi mən idarə edici qurum kimdir, kimlər tərəfindən formalaşır, kimlər ola bilər, onun haqqında deyəcəm. Onların fəaliyyətinə fond nəzarət edir. Hətta idarə edici qurum ləğv edilərsə yenisini formalaşdırır. Bax, bu işlər demək aqrar sığorta fondunun nizamnaməsinə göstərilir. Baxaq indi aqrar sığorta fondunu slayt formasında vermişəm. Necə fəaliyyət göstərir? Bəlkə qeyd elədiyimiz kimi, demək təsisçi dövlətdir, dövlət yaradır. Həmçinin dövlət bu fonda bəyək dediyimiz məbləğdə vəsait ayırır, subsidiya formasında. Digər tərəfdə fermerdir, o da hansı ki fonda sığorta haqqı ödəyir, zərər dəydikdə ödəniş alır. Bu fondun adından idarə edici qurum fəaliyyət göstərir. Həmçinin vasitəçi sığortaçılar, deməli sol tərəfdə vermişik, bunların birgə fəaliyyətidir. Və lazım gəldikdə biz mühazirənin laf axırında vermişəm, aqrar sığortada təkrar sığorta. Yəni, aqrar sığorta fondunun şəxsi tutumundan artıq olan hissəsini, həmçinin iqtisadi baxımından onun marağına uyğun gəlirsə, aqrar sığorta fonduna təminata qəbul edilmiş risklərin, yəni riskə görə daha doğrusu məbləğin müəyyən hissəsini təkrar sığortaya verə bilər. Aqrar sığorta fondunun funksiyaları, yəni burada məhsulları təsdiq etmək, bəyək qeyd elədiyim kimi, qaydaları, idarə etmə qaydalarını müəyyən edir, investisiya siyasətini müəyyənləşdirir və təkrar sığorta siyasətini müəyyənləşdirir. Aqrar sığorta fondu, biz qeyd elədik, qeyri-kommersiyadır, yəni yaranan mənfəəti o istiqamətləndirməlidir öz nizamnamə fəaliyyətinə uyğun olaraq və bu aşağıdakı istiqamətlərə yönəldir. Əvvəla uzun müddətli sığorta ehtiyatı formalaşdırır. Mən qeyd edəcəm sonraki fikirlərimdə ki, aqrar sığorta fondu da müvəqqəti sərbəst pul vəsaitini və yaxud da fondda topladığı vəsaiti investisiya yönəldə bilər. Yəni, bunun üçün ehtiyat formalaşdırır, həm də gələcəkdə yarana biləcək öhdəlikləri yerinə yetirmək üçün. Nizamnamə kapitalının artırılmasına bəlkə qeyd elədi indi. 2022-nin yanvarın 1-nə 9 milyon manat nizamnamə kapitalı olacaq, amma hər ilin yekununa görə, əgər mənfəət formalaşırsa, oradan nizamnamə kapitalını artıra bilər. Sonra iki hal deyirik, bir sığortalı tərəfindən ödənilən növbəti sığorta haqqının ödənməsinə bir hissəsini yönəldə bilər. Yəni, bu o deməkdir ki, tutaq ki, mən şərti rəqəm deyirəm sizə, sığortalı sığorta haqqının 50%-ni ödəyir. Bax, bu əgər fondun vəsaitində artım olarsa, o 50%-in bir hissəsində fond üzərinə götürə bilər. Həmsinin
sığorta haqqının digər hissəsi dedik, dövlət büdcəsindən ödənilir. Bax, dövlət büdcəsindən ödənən hissəsinin də bir hissəsinin ödənilməsinə istifadə edə bilər. Yəni, fond özünün yaratdığı mənfəəti, bax, bu aşağıdakı 4 istiqamətdə istifadə edə bilər. Növbəti, yəni, aqrar sığorta sisteminin subyektinin biri idarə edici qurumdur. Yəni, biz əvvəldə də mən qeyd elədim, bu qurum aqrar sığorta fondunun adından aqrar sığorta sisteminin idarə edilməsini həyata keçirən müştərək sığortasıdır. Biz tibbi sığortada da müştərək sözünə toxunduq. Yəni, müştərək qaydada həyata keçirir. Kimlər idarə edici qurumun səhimdarı ola bilər? Yəni, Azərbaycan Respublikası ərazisində demək, sığorta fəaliyyəti haqqında Azərbaycan Respublikasının qanuna uyğun olaraq deməli, qeyri-həyat sığortası sayəsində lisenziyaya malik olan. Lisenziya verilir ya həyat, ya qeyri-həyat. Biz bunu sizdən öyrənmişik. İndi burada isə deyirik, qeyri-həyat sığortası sayəsində lisenziyaya malik olan demək, hüquqi şəxslər tərəfindən açıq səhmdar cəmiyyəti. Çünki biz sizdən öyrəndik ki, bizim respublikamızda sığorta şirkətləri açıq səhmdar cəmiyyət formasında ola bilər və təşkilatı hüquqi formasında yaranır. Qeyd elədik və bərabər səhimlərlə yaradılıb və fəaliyyət göstərir. Bərabər səhim o deməkdir ki, idarə edici quruma, tutaq ki, 5 lisenziyası olan, qeyri-həyat sığortası sayəsində lisenziyası olan sığortaçı qoşulursa, bu olan cəmi səhim bunların arasında bərabər bölüşdürülür. Çünki bu qanunumuzda yaradılıb, müəyyən olduqdur. İdarə edici qurumun funksiyaları hansılardır? Demək, fondun, yəni aqrar sığorta fondunun icra səlahiyyətlərini həyata keçirir, müqavilələrin satışını həyata, yəni müqavilələr satışı dedikdə müqavilə bağlayır, sığorta hadisələrini tənzimləyir, qeyd elədiyimiz kimi aqrar sığorta informasiya sistemini hazırlayır, yaradır və onun daim fəaliyyət göstərməsinə şərait yaradır. Bir də müstəqil ekspertlərin hazırlanması və onlarla iş qurmaq, demək, bu idarə edici qurumun işidir. İdarə edici quruma aqrar sığorta fondundan vəsait ayrılır və onun həm pul vəsaiti belə deyək, həm də ona əmlak verilir, verilmiş əmlak. Hansı məqsədlərə bu idarə edici qurum bunları istifadə edə bilər? Birinci, sığorta ödənişlərinin həyata keçirilməsi, təkrar sığorta əməliyyatlarının aparılması, vasitəçi aqrar sığortaçılara komisyon muzdunun verilməsi, yəni İdarə edici qurumun o səhimdarları hər biri vasitəçi sığortası kimi iştirak edir, müqavilə bağlayır, daxil olan demək, sığorta haqqının müəyyən hissəsi muz şəkildə verilir. Əvvəla bununla bağlı bizim qanunvericilikdə göstərilib ki, yəni maksimum sığorta haqqının 15%-i qədər ola bilər. Sonra idarə edici qurum fəaliyyəti həyata keçirməklə əlaqədar inzibati xərcləri həyata keçirir. İnvestisiya əməliyyatlarını bayaq dedik ki, ehtiyat fondu yaradılır, investisiya aparmaq üçün bunları həyata keçirir və nəhayət idarə edici qurum tərəfindən bu aqrar sığorta informasiya sistemi yaradılır və ona texniki xidmət göstərilir. Bax, bu həm avadanlıqlardan, həm də daxil olan digər vəsaitlərdən idarə edici qurum bu məqsədə istifadə edə bilər. Növbəti aqrar sığorta sisteminin subyektinin biri müstəqil ekspertlərdir. Bunların işi riski qiymətləndirmək, zərəri qiymətləndirmək və sığorta hadisələrini araşdırmaqdan ibarət olan bunlar fiziki şəxslərdir. Bunlar fəaliyyət göstərməsi üçün dövlət imtahan mərkəzindən imtahan verməlidir, müvafiq sertifikata malik olmalıdır. Həmsinin aqrar sığorta fonu tərəfindən aparılan reyestrdə daxil edilməlidir. Bunlar hansı ki, müstəqil ekspert kimi fəaliyyət göstərir. Bax, bugünkü günü artıq bir müəyyən müddətdən sonra bu ekspertlərin hazırlanması ilə bağlı təlimlərə başlanacaq. Burada müstəqil ekspertlər nə vaxt fəaliyyət göstərir? Deməli, fermer müraciət eləyir ki, müqavilə bağlasın. Bu müraciət eləyəndə müqavilə bağlamamışdan öncə ekspert gedib riski qiymətləndirir. İndi mən orada deyəcəm həmçinin başqa şeyləri də qiymətləndirir. Yəni, birinci işi bunun riski qiymətləndirmək deyək. Hadisə baş verdikdə isə hadisəni araşdırıb zərəri qiymətləndirir. Bax, bunlar rəy yazırlar yekunda. Əgər birinci rəy ilə sığortalı razılaşmırsa, ilkin demək, ekspertlə, onda
yeni müstəqil ekspert dəvət edilir. O, hadisəni araşdırır və zərəri qiymətləndirir. Yekunda bunların hər ikisinin yazdığı rəy Aqrar Sığorta Fondunun nəzdində yaradılan Apellyasiya Şurası müzakirə edir, baxır. Apellyasiya Şurasında əgər yenidən cəlb edilən müstəqil ekspertin rəyi təsdiq edilərsə, onda yenidən cəlb edilən müstəqil ekspertə verilən muz ilkin ekspertin hesabına ödənir. Yox, tərsinə olsa əgər, yəni ilkin ekspertin rəyi təsdiq edilərsə, Apellyasiya Şurasında onda həmin müstəqil ekspertə verilən komissiyon muz sığortalının hesabına həyata keçirilir. Və növbəti subyekt, demək, aqrar sığorta sisteminin vasitəçi aqrar sığortaçılardır. Mən bayaq qeyd elədim ki, idarə edici qurumdan cəlb olunan, yəni üzvləri, daha doğrusu onun səhmdarları bu sahədə fəaliyyət göstərə bilər. Onlar yerli idarə hüquqi şəxslər qismində fəaliyyət göstərir. Artıq biz bunu bilmişik. Bunların işi sığortalı ilə, demək, aqrar sığorta fondu arasında vasitəçilik fəaliyyətini həyata keçirməkdir. Burada bu vasitəçilik fəaliyyəti əsasən müqavilələrin bağlanması, mən bayaq da qeyd elədim, müqavilələrin satışından bağlıdır. Növbəti subyekt aqrar sığortalıdır. Yəni, aqrar sığortalı dedikdə, aqrar sığorta sistemi üzrə, bayaq sistemi izah elədik, əmlak mənafələri sığortalanan kənd təsərrüfatı məhsul istehsalçıları olan fiziki və hüquqi şəxslərdir. Yəni, biz burada təşkili formasını, istər fiziki şəxs kimi fəaliyyət göstərsin, məhsul istehsalçısı, yəni hüquqi şəxs yaratmadan sahibkarlıq fəaliyyəti, istərsə də hüquqi şəxs yaratsın və bunların hər iki halda aqrar sığortalı sayılır. Əgər bəyək də qeyd elədik, aqrar sığortalı əmlakına, əmlak mənafeyini sığorta etdirmək istəyirsə, aqrar sığortası vasitəsi ilə informasiya sistemində əvvəlcədən qeydiyyatdan keçir və ondan sonra əmlak mənafələrin sığortalanması üçün idarə edici qurumla müqavilə bağlayır. Mən başlanışda müqavilə ilə bağlı bu fikri qeyd elədim. Bir fikir verin, burada müqavilə sığortalı ilə idarə edici qurum arasında bağlanır. Həmçinin idarə edici qurum da öz fəaliyyətini aqrar sığorta fondu ilə bağladığı müqavilə əsasında həyata keçirir. Növbəti sualımız aqrar sığorta informasiya sistemidir. Bu nə ilə məşğuldur? Subyektlərin hərəkətinin elektron qaydada aparan bir qurumdur. Daha doğrusu biz deyirik bu, deməli, dövlət informasiya sisteminin tərkibindədir. Biz subyektləri dedikdə kimləri qeyd elədik? Deməli, aşağıdan başlasaq, müstəqil ekspertlər, sığortalılar, vasitəçi aqrar sığortaçılar, idarə edici qurum, bunlar subyektlərdir. Yəni, bunların hər biri haqqında məlumat, deməli, burada toplanır, qeydiyyatdan keçir və bunun vasitəsilə nəzarət edilir aqrar sığorta fondu tərəfindən. Burada informasiya sistemi ilə bağlı istifadəçiləri vermişik. Demək, idarə edici qurumdur, sığortaçılardır, yəni vasitəçi aqrar sığortaçılar, sığortalılar, yəni məhsul istehsalçıları, müstəqil ekspert, kənd təsərrüfatı, nazirliyi, həmçinin bu sistemin özü inteqrasiya edilibdir, yəni başqa mənbələrdən istifadə etmək üçün kənd təsərrüfatı nazirliyinin elektron sisteminə, ekologiya nazirliyinə, daxili işlər nazirliyinə, iqtisadiyyat nazirliyinin nazirliyinə fəaliyyət göstərən dövlət vergi xidməti, dövlət əmlak xidmətindən bağlı bax, və digərlərinə inteqrasiya edilibdir və bu inteqrasiya əsasında artıq kifayət qədər aqrar sığorta sistemində hər bir sığortalı üçün haqqında məlumat olur. Daxil edilməli məlumatlar hasılardır ki, fermer hansı ki, əmlak mənafeyini sığorta etdirmək istəyir, dedik, aqrar sığorta informasiya sisteminə məlumatlar daxil edilməlidir. Birinci, həmin fermer hansı ərazidə fəaliyyət göstərir, sonra hava və iqlim şəraiti məlumatı budur. Sonra həmin fermerin, tutaq ki, əkin sahəsidir, ya çoxlu əkmə bağlıdır, orada su kadastırı, melorasiya, irrigasiya, hidrometroloji qurğular barədə, subartizan quyuları,
nasoslar barədə, torpağın şoran və yaxud da şorakət olması barədə məlumatlar. Buna biz deyirik ki, torpaq kadastrından bağlı məlumatlar həmçinin və məhsul istehsalçısı olan hüquqi və fiziki şəxslər özləri barədə məlumat demək aqrar sığorta informasiya sistemində yerləşdirilir. Həmçinin biz qeyd elədik bu dediklərimizlə yanaşı, bax o torpaq kadastrı dedikdə torpaq kimin mülkiyyətindədir? Həmin məhsul istehsalçının istehsalla əlaqədar istifadə etdiyi daşınmaz əmlak, həmin torpağın monitorovkası, qiymətləndirilməsi və mülkiyyət hüququnun yüklülüyü, yəni məhdudiyyət var yoxsa yox, bunlar hamısı demək aqrar sığorta informasiya sistemində yerləşdirilir. Növbəti sualımız sığorta qaydaları və şərtləridir. Buna keçməmişdən öncə qeyd edeyim ki, aqrar sığorta informasiya sisteminə qeyd elədiyimiz kimi Aqrar Sığorta Fondu idarə edici qurum vasitəsilə nəzarət edir onun fəaliyyətinə. Bu çox önəmlidir, bu informasiya sistemi. Və qeyd elədik, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin elektron sisteminə qoşulur. Bax, hansısa bir hadisə baş verməsi haqqında məlumat aldıqda, o məlumatın nə qədər düzgün, nə qədər yanlış olması, həmin ərazi haqqında, tutaq ki, o torpaqla bağlı biz dedik, banitrovkası, qiymətləndirilməsi, şoran torpaq olması, tutaq ki, hansısa bir fermer deməli, müraciət edir, baxırıq ki, onun sahəsində o buğda əhməyi, taxıl məhsulları və yaxud da tütün əhməyi, çəlti əhməyi məqsədə uyğun deyil, o torpağın elə bir gücü yoxdur orada nəzərdə tutulan səviyyədə məhsuldarlıq versin. Məlum məsələdir ki, məhsul aşağı düşürsə, bu itki deməkdir, sığorta ödəniş olmalıdır. Bax, bunlar haqqında. Sonra suya tələbatın ödənməsi, hansı bəyək qeyd elədiyimiz kimi, hətta subartizan quyuları, nasos stansiyaları, hidrometeoroloji, üzr istəyirəm, irrigasiya, meliorasiya qurğuları, bunlar haqqında demək, elektron informasiya sistemində kifayət qədər məlumat olur. Bu, aqrar sığortada çox önəmli məqamlardır ki, bu bilgilər olmadan həmin əmlakı, demək, sığorta təminatına qəbul edilsə, bu ödənişin çox olması deməkdir. Növbəti sualımız sığorta qaydaları və sığorta şərtləri adlanır. Əvvəla, bugünkü günə qədər artıq sizlə öyrənmişik ki, icbari sığortada bütün məsələlər icbari sığorta haqqında qanuna söykənir və orada necə yazılıbsa olduğu kimi tətbiq edilir. Amma könüllü sığortada bizim ana qanun dedik, sığorta fəaliyyəti haqqında Azərbaycan Respublikasının qanununa və digər qanunlara uyğun sığorta şirkəti sığorta qaydaları hazırlayır. Demək, sığorta qaydalarına əsasən iş həyata keçirilir. Sığorta qaydaları hazırlanandan sonra hər bir sığorta məhsulu üzrə şərtlər müəyyənləşdirilir. Bax, indi mən növbəti bu sualımızda sığorta qaydalarında hansı göstəricilər olmalıdır, hansı şərtlər olmalıdır, bunlara deyəcəm. Deməli, könüllü sığortada ana qanunumuz sığorta qaydaları və sığorta müqaviləsi əsas şərtdir. Yəni, tərəflərin hüquq və vəzifələri bu dediyimiz sənədlər əsasında, onların daha doğrusu sənədlər çərçivəsində təmin edilir. Sığorta qaydalarında nələr olmalıdır? Sığorta haqqının hesablanması, ödənilməsi, qaydası və forması. Bu forma dedikdə bir dəfiyə, iki dəfiyə, hissə-hissə, yəni bunlar nəzərdə tutulur. Yəni ödənilməsi nə vaxt ödənməlidir və haqqın hesablanması. Əvvəl onu deyim ki, mən bugünkü günü sizə bununla bağlı təfsilatımla məlumat verə bilməyəcəm. Niyə görə? Çünki biz sığorta haqqını hesablamaq üçün birinci əmlakın dəyərini bilməliyik. Həmin dəyərə görə sığorta məbləğini bilməliyik. Ondan sonra tarif dərəcəsini bilməliyik. Tarif dərəcəsini sığorta məbləğinə tətbiq etməklə biz sığorta haqqını hesablayırıq. Bax, fikir verin, məsələn, bugünkü günə qədər Azərbaycanda tutaq ki, 10 hektar taxıl sahəsinin biz dəyərini müəyyən etməliyik. Burada əsas iki göstəricidən istifadə edirdik. Deməli, biz götürürdük 1 hektarda məhsuldarlıq, yəni 1 hektardan tutaq ki, 30 sentner məhsul alınacaq. Və məhsulun 1 sentnerin bazar qiymətini, tutaq ki, biz kilosu 30 qəpikdən olsa, 100 kilogram 1 sentnerdir, 30 manat. Onda 1
hektarın dəyəri olacaq 30-30-a vursaq 900 manat, 10 hektar isə 9000 manat. Bu sığorta dəyəridir. İndi biz sığorta dəyərini 100% həcmdə də qəbul edə bilərik. Mən onun növbəti hissədə deyəcəm. Və yaxud da tutaq ki, onun 80%-ini götürdük. Yəni biz götürsək 9000 dedik dəyəri, onun 80%-ini götürsək bu eləyir 7200. Demək biz tarif dərəcəsi sığorta qaydalarında nə qədər, daha doğrusu şərtlərdə olacaq tarif dərəcəsi, qəbul edək ki 5%. Demək onda 7200-ün 5%-i bu təxminən eləyər 360 manat, onda sığorta haqqı. Bax, hesablama dedikdə budur, mən şərti rəqəmlər sizə dedim, çünki hələ qayda təsdiq olunmuyordu. Sonra sığorta qaydalarında nə qeyd olunur? Sığorta haqqı üzrə güzəşt və əlavə. Yəni burada güzəşt odur ki, tutaq ki ardıcıl 5 il sığorta eləyib əmlakını, heç bir hadisə baş verməyib, ödəniş alıb, burada güzəşt və əlavələr tətbiq edilir. Qismən sığorta, yəni tam mı sığorta eləyir, qismən mi? Azad olma və gözləmə müddəti, mən buna aid sizlə keçmişik, daşınmaz əmlakın icbari sığortasında deyirdi ki, tutaq ki, Gəncə şəhərində qəbul eləsək, demək hadisə baş verirsə 20000 manat pul ödənir. Bax, 20000 manatın güzəşt məbləği var idi, azad olma hissəsi var idi, qeyd edildi. Bax, burada da həmin məsələ qaydalarda öz əksini tapmalıdır. Sonra sığorta müqaviləsinin forması, bir də bağlanma müddəti, yəni 3 ay, 5 ay, 1 il, hansı müddətə bağlanmalıdır? Bax, bu 5 müddəyə demək sığorta qaydalarında öz əksini tapmalıdır. Biz qeyd elədik bu qayda hazırladıqdan sonra aqrar sığorta məhsulunun şərtlərini. Mən başlanğıcda qeyd elədim, bir də aqrar sığorta məhsulu nədir? Aqrar sığorta məhsulunu demək, idarə edici qurumun təklif etdiyi xidmətdir qarşıdakı tərəfə. Biz orada predmetləri saydıq, bu predmetlərdir. Amma biz o predmetin içindən aqrar sığorta fondu hasını təsdiq eləsək ki, bu məhsul olsun aqrar sığorta məhsulu. Onda idarə edici qurum həmin məhsulu sığorta təminatına qəbul edir. Bax, orada həmin məhsulun şərtləri qeyd olunur. Burada 3 məqam var şərtdə. Birinci, xidmətin növləri, hansı xidmətlər olacaq, tarif dərəcəsi, bir də sığorta müqavilələrlə bağlı məsələ ehtiva olunur. Yəni, 3 məsələ. Bax, bu aqrar sığorta məhsulunun şərtləri, yenə təkrar deyirəm, aqrar sığorta qaydaları hazırlandıqdan sonra bəyək dediyimiz müddəyalar əsasında hazırlanmalı və yəni, aqrar sığorta fonu tərəfindən hazırlanıb, Nazirlər Kabineti tərəfindən təsdiq olmalıdır. Çünki bu aqrar sığorta haqqında qanunda və həmin qanunun fəaliyyətə başlamasından əlaqədar, yəni Prezidentin fərmanında da öz əksini belə tapmışdır. Bizim nəhayət deməli, bu gün öyrənəcəyimiz məsələ sığorta haqqı və sığorta ödənişidir. Bugünkü günə qədər biz bilirik sığorta haqqı nədir, yəni sığortalının sığortaçıya ödədiyi vəsaitdir, hansı ki, zərər baş verdikdə onun hesabına sığorta şirkəti sığortalıya sığorta ödənişini həyata keçirir. Bax, biz bu sualda bunu qoymuşuq, sığorta haqqı və sığorta ödənişi. Həmçinin biz sığorta haqqının özünü nəzəri baxımdan dedik, tərkib hissələrini ayırdıq, nədən ibarətdir? Texnik olaraq hesablanmış tədiyə deyirik. Yəni, hadisə baş verdikdə onun bir hissəsi ödənişə, əsaslı hissəsi və yaxud da sığortanın tarif dərəcəsini netto payı, netto dərəcəsi deyirdik. Biz tarif dərəcələrini hesabladıqda bunu təmin etməlidir. Biz onun üzərinə gəlirik, deməli, komissiyonumuz, yəni vasitəçilərə verilən sığorta haqqıdır. Sonra işlərin aparılması xərci, bəyək də mən qeyd elədim, yəni idarə edici qurum hansı ki işlərə aparır, bax buna çəkilən xərclərdir və nəhayət o idarə edici qurumun, biz adətən deyirik sığorta şirkətləri kommersiya əsasıdır. Burada isə dedik qeyri-kommersiyadır, yaranan mənfəət istifadə edir, yəni bu mənfəəti nəzərə almadan, bax biz sığorta haqqının tərkibini bax belə üç hissə ayırırıq. İndi biz baxacaq bunun tərkibinə nələr daxildir. Sığorta ödənişindən də bağlı fikrimin mabədində qeyd edəcəm. Əvvəla sığorta haqqı bayaq qeyd elədiyimiz o sığorta qaydaları əsasında idarə edici qurum tərəfindən hesablanır və iki hissədən ibarətdir. Yəni birinci hissəsi aqrar sığortalı tərəfindən ödənilməli olan hissə. İndi biz Nazirlər Kabineti təsdiq edəndən sonra deyəcəyik ki, aqrar sığorta haqqının neçə faizini sığortalı ödəmə
deməlidir, neçə faizini aqrar sığorta fondu, daha doğrusu bu dövlət büdcəsinin vəsaiti hesabına ödənilən hissədir, yəni ikinci hissəsi. Məlum məsələdir ki, bir hissəsini sığortalı ödədikdən sonra ikinci hissəsi də dövlət büdcəsinin vəsaiti hesabına ödənilməlidir. Əvvəla, dövlət büdcəsinin vəsaiti hesabına ödənilən hissə hər il dövlət büdcəsində öz əksini tapmalıdır, yəni dövlət büdcəsi haqqında Azərbaycan Respublikasının qanunu və bu vəsaitin alması üçün hər ayın axırında deməli, aqrar sığorta fondu fondun hesabına köçürüləsi vəsaitin məbləğini müəyyənləşdirir ki, o demək köçürülsün. Bu isə 10 gün ərzində büdcədən aqrar sığorta fondunun bank hesabına köçürülür. Hansı halda deməli büdcədən demək aqrar sığorta haqqı demək ödənilir. Burada şərtin biri odur ki, müqavilə qanunvericiliyə uyğun bağlansın. Yəni qanunvericilik dedikdə bura qədər sizlə dedik ki, yəni qanunvericilikdə kimlə kim bağlamalıdır? Bağlamaq üçün əvvəla sığortalının dediyi haqqında məlumatlar aqrar sığorta informasiya sistemində yerləşdirilməlidir. Və nəhayət ikinci deyirik, sığorta qaydalarına uyğun bağlanmalıdır. Yəni, sığorta qaydalarında bir də xatırladım ki, sığorta müqaviləsinin həm müddətini dedik, tarif dərəcəsi, özür istəyirəm, tarif dərəcəsi şərtlərindədir. Orada güzəşt, əlavələrin edilməsi və s. şərtlər var. Yəni, bunlar nəzərə alınmaqla bağlandıqda büdcədən vəsait köçürülür. Bir də ikinci şərt qoyuruq ki, hesablanan idarə edici qurum tərəfindən hesablanan sığorta haqqının hansı ki bir hissəsi dedik aqrar sığortalı tərəfindən ödənilməlidir. Bax burada aqrar sığortalı tərəfindən dedik tam və yaxud da hissə-hissə ödənilə bilər. Bax bu ödənildikdən sonra əgər müqavilədə nəzərdə tutulsa hissə-hissə, onda hissə-hissə, müqavilədə nəzərdə tutulmuyorsa tam olaraq ödənildikdən sonra demək büdcədən vəsait aqrar sığorta fondunun bank hesabına köçürülür. Biz növbəti slaytda aqrar deməli sahədə sığorta haqqının hərəkətini vermişik. Əvvəla bu hardan formalaşır? Dediyimiz iki mənbəni yuxarıda vermişik. Fermerin, yəni kənd təsərrüfatı məhsulları istehsalçısının ödədiyi sığorta haqqıdır. İkinci hissə isə demək, dövlət büdcəsinin vəsaiti hesabına ödənilən vəsaitdir. İndi bu vəsaitdən sığorta haqqının əsas ödənilir sığorta ödənişinə, yəni yığılan fonda sığorta haqqı hesabına formalaşan mənbədən ödəniş həyata keçirilir. Bundan sonra bu mənbədən idarə edici qurum öz fəaliyyətini həyata keçirmək üçün xərclərin ödənməsinə və burada müxtəlif xərclər var. Yəni bayaq biz qeyd elədik, aqrar sığorta informasiya sisteminin yaradılması, ona xidmət edilməsi, həmçinin idarə edici qurumla bağlı. Və burada vasitəçi aqrar sığortaçılara komissiyonumuz verilir. Buradan verilir vəsait və bunlar ödəndikdən sonra bayaq qeyd elədik, ehtiyac yaranarsa əgər, yəni aqrar sığorta fondunun şəxsi tutumundan artıq olan hissəsi təkrar sığortalıya verilirsə, yəni alınan sığorta haqqının təkrar sığortalıya verilən nisbətində indi orada biz sizlə mütənasib demişik, obligator demişik, hansı hissədədirsə o aqrar sığorta fondu ilə təkrar sığortaçı arasına bağlanan müqavilə və müqavilənin şərtlərindən asılı olaraq bunlar həyata keçirilir. Bura yönəldilir. Və nəhayət bütün bu xərclər ödəndikdən sonra deməli növbəti illər üçün aqrar sığorta fondu vəsaiti yəni saxlanıla bilər. Biz haqqın artıq formalaşması hansı mənbə hesabına, yığılan sığorta haqqı hara istifadə olunmalıdır, bunları verdik və bunların içində mən əsasını qeyd elədim aqrar sığorta ödənişi. Bu ödənişə keçməmişdən öncə aqrar sığorta sistemində idarə edici qurumla əlaqədar xərclə bağlı qeyd elədik bir hissəsi. Burada qanunvericilikdə belə bir qayda var ki, aqrar sığorta haqqının maksimum 15% həcmində idarə edici quruma vəsait köçürülə bilər. Yəni ondan artıq o bir limitdir. Bu limiti keçmək qanun pozuntusu deməkdir. Baxaq indi sığorta ödənişindən bağlı. Əvvəla
Sığorta hadisəsi baş verdikdə sığortalı idarə edici quruma məlumat verir və idarə edici qurum müstəqil eksperti təyin edir, o hadisəni araşdırmaq üçün təyin edir. Və burada bir məqam var ki, əgər müqavilə bağlanmamışdan öncəki biz sizlə dedik müstəqil ekspertlər riskləri qiymətləndirir. Bax, həmin riski qiymətləndirən müstəqil ekspert hadisə baş verdikdən sonra hadisəni araşdırıb zərəri qiymətləndirə bilməz. Mütləq orada başqa bir müstəqil ekspert olmalıdır. Bax, ona görə biz bugünkü günü Azərbaycanın regionlarında müstəqil ekspertləri hazırlayanda bax, bu məqamı da nəzərə alırıq ki, demək, mütləq həmin məqam demək nəzərə alınmalıdır. Bax, bu bizim deməli slaydımızda da bu bəyək dediyimizi slayd şəklində vermişik. Yəni, fermer hadisə baş verdikdə məlumat verir idarə edici quruma. Göründüyü kimi burada ekspert təyin olunur, ekspert zərəri hadisəni araşdırır və bundan sonra hadisəni araşdırdıqdan sonra məlumatı idarə edici quruma ötürür. İdarə edici qurum zərərin hesablanması sisteminə daxil edir və ödəniş hesablandıqdan sonra, yəni hadisələr öz təsdiqini tapandan sonra idarə edici qurum tərəfindən hesablanmış zərər məbləği, demək, onların bank hesabından fermerin bank hesabına ödəniş həyata keçirilir. Bax, biz yadınızdadırsa, qabaqki mövzularda da qeyd eləmişdik ki, həm sığorta haqqı, həm sığorta ödənişi nəqdsiz qaydada həyata keçirilməlidir. Biz deməli bugünkü günü aqrar mühazirəmizdə aqrar sığorta mövzusuyla bağlı 5 sual qoymuşduq. O 5 sualın mən 4-ünə əsasən cavab verdim. Hasını deyə bilmədik, onları diqqətinizə bir daha çatdırıram ki, sığorta qaydaları və aqrar sığorta məhsulunun şərtləri, ona görə ki, bunlar hələ Nazirlər Kabineti tərəfindən təsdiq olmayıbdır. Təsdiq olandan sonra artıq biz sizlə müəyyən eləyə biləcəyik ki, tarif dərəcəsi hansı sığorta məhsulunda 3%-dir, 4%-dir, 5%-dir, bunlardır və yaxud da o sığortanın predmetində göstərdiyimiz o predmetin hansı aqrar sığorta məhsulu kimi qəbul edilir. Bu, çünki hər il bunlar dəyişə bilər, aqrar sığorta fondu bunu təsdiqləyə bilər, bu genişləndirilə bilər, məhdudlaşdırıla bilər və s. Və nəhayət, həmişə olduğu kimi mən sizə demək, özünü yoxlama sualları hazırlamışam. İstəyərdim, onu siz slayddan görürsünüz, həm də səsləndirim. Əvvəla, aqrar sığorta fondunun yaradılmasının əhəmiyyəti, mən başlanışda bundan bağlı dedim. Sonra aqrar sığorta predmetinin tərkibi, yəni burada 3 yerə ayırmanızı həm bitkicilikdə, həm heyvandarlıqda, həm də akvakultura məhsullarında. Sonra növbəti suallarda, yəni 3 sualda riskləri vermişəm. Sığorta təminatına qəbul edilən bitkicilikdə risklər, heyvandarlıqda risklər, akvakultura məhsulları üzrə təminat verilən risklər. Bax, bunları cavablandırmanızı istəyərdim. Aqrar sığorta sisteminin strukturu bundan bağlı ki, nələr daxildir bu sistem formalaşır. Biz qeyd elədik ki, ümumiyyətlə, aqrar sığortanın özü Azərbaycanın sığorta sisteminin tərkib hissəsidir. Burada isə onun özünü ayırırıq bir sistem şəklində. Sonra aqrar sığorta fondunun fəaliyyət istiqamətləri, yəni hansı işləri görür. Sonra idarə edici qurumun fəaliyyət istiqamətləri və funksiyaları. 9-cu sualda müstəqil ekspertin görməli olduğu işlər, yəni hansı işləri görür. Burada ən önəmli məsələ, indi bunlar hazırlandıqdan sonra daha demək, müfəssəl bunu sizin diqqətinizə çatdırırıq. Ekspertlərin riskin qiymətləndirmə metodları çox önəmli məsələdir. Onlardan yüksək peşəkarlıq tələb olur. Ona görə bu müstəqil ekspertlər mütləq bitkicilik sahəsində çağırılmalı olmalıdır. Heyvandarlıq akvakulturadırsa ya baytar həkim ya zootehnik olmalıdır və ondan sonra sığorta sahəsində bilgilərə malik olandan sonra onlar bu işi görə bilir. Sonra növbəti sualda aqrar sığorta informasiya sistemi, mahiyyəti, fəaliyyəti, bax, bunları cavablandırmanızı istəyərdim. Sonra aqrar sığorta üzrə sığorta haqqının hesablanması və ödənilməsi ardıcıllığı, sonra zərərin müəyyənləşdirilməsi və
ödənilməsi ardıcılığı. Biz beləliklə mühazirəmizi yekunlaşdırdıq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.